Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının üzvü, Nəsimi rayonu Məşəd Dadaş Məscidinin imamı Hacı Şahin Həsənlinin vəfatından sonra həmin ibadət evinə hansısa təyinat olmayıb. Bu sözləri Global İnfo'za açıqlamasında Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin Dini Qurumlarla İş Üzrə Şöbəsinin müdiri Cahandar Əlifzadə deyib. O bildirib ki, ötən həftə həmin məscidin dini icmasının istəyi ilə Elbrus Kərimov müvəqqəti olaraq məsciddə dini ayinlərin icrasını həyata keçirib. Daxil olan məlumatlara əsasən Elbrus Kərimovun dini təhsilinin olmadığı müəyyən edilib. Bununla bağlı Dövlət Komitəsində Məşəd Dadaş Məscidi dini icmasının üzvləri ilə görüş keçirilib, imam vəzifəsinə təyinat olana dək qanunvericiliyin tələbinə uyğun olaraq dini, ali və orta ixtisas təhsili olan şəxsin müvəqqəti olaraq dini ayinləri icra etməsi tövsiyə olunub. Cahandar Əlifzadənin sözlərinə görə, icma tərəfindən hazırda Azərbaycan İlahiyyat İnstitutunun sonuncu kurs tələbəsi Elmir Vəliyevin dini ayinləri icra etməsinə köməkli göstərilməsi üçün müraciət edilib. İcmanın sosial layihələri və xeyriyyəçilik işlərinə dəstəyi barədə, həmçinin məscidə din xadiminin təyinatı və icma təsisçilərinin sırasında dəyişikliklərlə bağlı da fikir mübadiləsi aparılıb. Qeyd edək ki, Məşəd Dadaş məscidində cümə namazını mərhum Hacı Şahin Həsənlinin tələbəsi Kərbəlayı Elmir Vəliyevin qılacağı açıqlanıb. Bundan əvvəl isə Məşəd Dadaş məscidində Hacı Şahini gənc din xadimi Elbrus Kərimovun əvəz edəcəyi haqda məlumat yayılmışdı. Onun mədrəsə təhsilini bitirdikdən sonra İran İslam Respublikası Əl-Mustafa Universitetində distant təhsil aldığı bildirilmişdi. Əziz izləyicilər, ən son məlumatlardan xəbərdar olmaq üçün kanalımıza abunə ola bilərsiniz.